Azərbaycanın milli aviadaşıyıcısı olan Azal dekabrın 1-dən etibarən Moskvanın Vnukovo havalimanına xüsusi reyslər yerinə yetirməyə başlayacaq. Xatırladım ki, pandemiyaya qədər Vnukovodan Bakıya həm Azal, həm də Buta aviaşirkəti reyslər həyata keçirirdi. Həmin tarixdən, yəni dekabrın 1-dən həmçinin Domodedovo havalimanına reyslərin sayı da artırılır. Hər iki havalimanına reyslər hər gün həyata keçiriləcək. Bununla da artıq Bakıdan Rusiyanın paytaxtına reyslərin ümumi sayı həftədə 14 reysə çatdırılır. Aviabiletləri aviaşirkətin rəsmi saytında həmçinin aviadaşıyıcının akreditə olunmuş agentliklərindən əldə etmək mümkündür. Qeyd edim ki, uçuşlara yalnız COVID-19 pandemiyası səbəbindən tətbiq edilən epidemioloji məhdudiyyətlər şəraitində uçuş icazəsi olan sərnişinlər kateqoriyası qəbul olunacaq. Rusiyaya səfər etməyi planlaşdıran bütün sərnişinlər uçuşdan əvvəl ölkəyə giriş zamanı tətbiq olunan qayda və məhdudiyyətlərlə tanış olmaları tövsiyə olunur. Xatırladım ki, bu ilin sentyabrın 1-dən etibarən Rusiyaya səfər edən Azərbaycan vətəndaşları mütləq Putişestvuy bez COVID-19 mobil tətbiqini telefonlarına yükləməlidirlər. Proqramı telefonunuza yüklədikdən sonra xarici pasportunuzu skan etməlisiniz. Yalnız əvvəlcə də təsdiq edilmiş klinikalarda və ya laboratoriyalarda koronavirus infeksiyasına dair PCR testdən keçmək lazımdır. Klinikaların siyasi ilə Putişestvuy bez COVID-19 tətbiqində tanış ola bilərsiniz. Testdən keçərkən sərnişin Rusiyaya uçduğunu klinikaya mütləq bildirməli və xarici pasportunu təqdim etməlidir. Testin nəticəsi haqqında məlumat QR kod skan edildikdən sonra mobil tətbiqdə yaşıl QR kod şəklində saxlanılacaq. Bu kodu qeydiyyat masasında eləcə də Rusiyaya gəldiyiniz zaman sərhəd keçid məntəqələrində təqdim etməlisiniz. Səyahət zamanı telefonunuzda texniki problemlər yarandığı halda sərnişində PCR testin kağız nüsxəsi olmalıdır. Bu mobil proqramının istifadəsi Rusiya vətəndaşlarına aid edilmir. Pandemiya dövründə Azərbaycana giriş qaydalarına gəlincə isə bildirim ki, reyslərə Azərbaycan vətəndaşları, xarici diplomatik nümayəndəlik və konsulluqların rəhbərləri, valideynlərindən biri, qardaşı, bacısı, həyat yoldaşı, övladı, babası, nənəsi və ya nəvələri Azərbaycan vətəndaşı olan əcnəbilər, o cümlədən belə sərnişinlərin ailə üzvləri, Azərbaycanda işləmək icazəsi olan əcnəbilər və sözsüz ki, Azərbaycanda müvəqqəti və ya daimi yaşamaq icazəsi olan əcnəbilər buraxılır. Qeyd etdiyim şəxslərin hər biri qeydiyyat zamanı uçuşdan əvvəl 72 saat ərzində alınan COVID-19-a dair PCR testin mənfi nəticəsi haqqında arayış təqdim etməlidir. 1 yaşdan aşağı olan uşaqlar üçün PCR test tələb olunmur. Və diqqətli olun, çünki uşağın yaşı gediş tarixində müəyyən edilir. PCR testin mənfi nəticəsi barədə arayışda onun həqiqiliyini təsdiq edən QR kodun olması həmçinin tövsiyə edilir. Hələlik mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Sağ olun, salamat qalın.